Salam Bakı FM-in dəyərli izləyiciləri, sizləri Saatlı şəhərindən salamlayırıq. Bugün sizə Saatlının tarix üzrə, tarixşünaslıq muzeyini tanış edəcək. Bugün sizə təhsil sahəsində gedən silahlılarla sizi yaxından tanış edəcək. Uşaq bağçalarında olan vəziyyəti sizinlə tanış edəcək. Buyurun, getdik irəli. Bakı FM Az Radio Saatlı səfər zamanı Saatda gedən inkişafla yaxından tanış oldu. Saatda təhsildə uşaqları olan qayğını tariximizdə yaşadan ictimaiyyətlə görüşdük. Bir daha sübut edir ki, rayonlarda inkişaf sürətlə davam edir. Səməd Şəhərlaroğlu, Əvəz Zeynalov, Bakı FM Az Radio. Salam əziz hörmətli, Saatlı şəhərindən salamlayırıq. Biz indi çox yerlərdə olacaq. Biz indi gəlmişik ki, bugün Saatlı şəhərində gedən islahatları sizlərə tanış edək. Uşaq bağçalarında, təhsil sahələrində olacaq və tarixşünaslıq yerlərində olacaq ki, muzeylərdə görək. Saatlı rayon tarix tarixşünaslıq muzeyinin direktoru Süreyya Zeynalova. Bugün turizm günüdür, ümumdünya turizm günüdür və biz də bu münasibətlə muzey olaraq öz qapılarımızı zəhmətkeşlərin üzünə, kənd əhalisinin, qonaqların üzünə açmışıq. Deməli, saat 9-dan bir də saat 10-a qədər biz açıq qapı elan eləmişik, yəni işdən sonra da gəlib baxa bilərlər və çalışdıq ki, daha maraqlı olsun, gənclərlə deməli, ünsiyyətimiz daha möhkəmlənsin, yerli sənətkarların əl işlərlə ibarət sərgi də təşkil elədik, onlardan elə birinin müəllifi buradadır. Qalan müəlliflər indi nahara gediblər, yəni günortadan sonra gələcəklər və əgər tanış olaq istəyirsiniz bu heykəltaraşlıq nümunələri ilə? Muğan adlı Şirvan xalçasıdır. Təbii ki, ən qiymətli xalçamızdır bu. Kitab kimi oxunur. 8 guşəli Umay ananın deməli işarələrindən biridir. Çünki yurt tanrısıdır. Burada oxular da ona işarədir. Gələndə dünya ağacı gətirmişdi özüyünə. Və İkinci Beynəlxalq Mürəbbə Festivalında birinci yerə çıxmışdı. Qızıl medal da qazandı, Kılboq'da sertifikatlarımızdır. Və eyni zamanda Dolma Festivalında da ikinci yerə çıxmışdı, Xaçmazda keçirilmişdi. 1940-cı ilə qədər bizim əkinçilik deməli, əkinçiliklə məşğul olan ailələrdə həmin o üç boyunuz bu şəkildə deməli, qorunub saxlanılırdı. Bu otaq bizim arxeoloji şöbəmizdir və burada Şah İsmayıl Xaqayının pullarından tutmuş Bizans İmperiyasının pullarına qədər nümayiş olunur. Təbii ki, bizim təsadüfi qazıntı zamanı rayonumuzdan tapılmışdı. Erkən Tunç devrinə aid məişət əşyaları, bəzək əşyaları və deməli, burada sini inancıları var ki, hansı ki qədim türklərin inancıları ilə səsləşən eksponatlardır. Hətta orada bədər var, daha qədim bir eksponatdır. Dəyərli izləyicilərimiz, biz hal-hazırda Saatlı şəhərində tarixşünaslıq tarix muzeyində olduq və biz burada göstərilən muzeydə olan eksponatlarla yaxından tanış olduq və rəssamların əl işləri ilə tanış olduq. Bugün biz biraz gedişdik, burada böyük sərgi keçirilib, o barədə gəncləri, məktəb şagirdləri məlumatlandırılıblar və bu da onu göstərir ki, ən azından Azərbaycanın turizm sahəsinə böyük təkan verir bu hallar, çünki Azərbaycana gələn turistlər maraqlıdır ki, Azərbaycanın keçmişi ilə, tarixi ilə maraqlanmaq istəyəndə belə gözəl müəllimlərimiz və tarixçilərimiz məlumatlandırılır və turizm axınına daha da təkan verir. Uşaqlar, bizim vətənimiz haradır? Azərbaycan paytaxtı haradır? Bakı şəhəri. Azərbaycan Respublikasının prezidenti kimdir? İlham Əliyev. Ümumilik deyilmiş kimdir? Heydər Əliyev. Uşaqlar, bizim düşmənlərimiz kimdir? Ermənilər. Belə demişdim, nədir? Biri ana, biri vata, yaddan saxtan, nəsa. O bəstəmiş, o qüsləri bayanım ölkə saxtan. Təzətdini təzə yoxdan. Ata çəkı məndəndir, qorxu bir əbikə andır. Gəl, sən də olur bizi öyəndə, gözəl atan, gözəl atan, çeşiyində durmuşam. Aferin sizə. Azərbaycanın paytaxtı haradır? Bakı şəhəridir. Bakı şəhəridir. Şahlar, bizim
Bəs Azərbaycanın prezidenti kimdir? İlham Əliyev. Bu yaxınlarda bağçamızın qonağı oldu İlham Əliyev. Uşaqlar. Sizlərə evə salam. Yatam niyə salam? Niyə ağacdan bir bir? Yarpaqlar yerə inir. Hər tər xəzər olur. Alma nə gözəl olur. Birdən sağ sağ bulaşlar. Qaralır şimşək çağır. Qızılı bir yağış yağır. Eve doğru kaçır kız, deyip gelirdi payız. Saatlı şəhər 5 saylı körpələr evi uşaq bağçası müdürəsiyəm. Bu bağça Heydər Əliyev fondu tərəfindən inşa edilib. Mart ayının 28-də cənab prezident bağçamıza təşrif buyurdu və bağçanın açılışında iştirak etdi. 100 yerlik uşaq bağçasıdır. Bağçada 100 yerlik olduğu halda 100 uşağımız var. Gözəl qidalanırlar. Dəstəklə uşaqlarımız cənab prezidentinin sərəncamına əsasən 100 yerlik uşaq bağçasında bütün yeməklər, qidalar, lazım olan kalorilər, kilokalorilər təşkil olunub. Uşaqlar hər gün burada 4 dəfə yeməklər və uşaqlar bizim gələcəyimiz olduğu halda bizə onlara xidmət etmək borcumuzdur. Gələcəkdə uşaqlarımıza uğurlar, gözəl günlər, xoş firavan arzulayıram və cənab prezidentimiz başda olmaq şərti ilə. Əziz hörmətli dinləyicilərimiz, biz Saatlı şəhərində 5 saylı uşaq bağçasında olduq və bir daha sübut edir ki, ölkə başçısının dövlətə olan qayğısının təzahürüdür ki, bugünkü gündə bizim körpə balalarımızın bugün tanış olduq ki, qidalanmasından tutmuş təhsil nə qədər yüksək səviyyədə gedir. Bu da onu göstərir ki, gələcəkdə cənd kadrlarımız daha da savadlı olacaq, dövlətə daha da xeyir verəcək. Salam, mən Cavadova Cəmilə Mübariz qızı. Mən 4 saylı tam orta məktəbdə təhsil alıram. Mən istəyirəm ki, bu məktəb yüksək təhsil göstərilsin. Əskərova Aidə, Valeriya Əskərova adına məktəbdə oxuyuram, 4 saylı məktəbdə. Və mən istəyirəm ki, universitetə qəbul olum və advokat olmaq istəyirəm. Mən Babayeva Səbrin Saatlı rayonun 4 saylı tam orta məktəbində Valeriya Əskərova adına məktəbdə oxuyuram. İstəyirəm ki, böyüyəndə advokat olum və dünyada sülhü biraz da bərpa edim və Saatlının adını daha yüksəldim. Mizeyeva Zeynəb Fərhad qızı Saatlı rayonunda yaşayıram. Mən istəyirəm ki, ali məktəbə daxil olum və rayonun adını yüksəldim. Daha da ileriyə gedim, xaricdə təhsil alaraq Azərbaycanın da adını böyütmək istəyirəm. Daha çox belə yaxşı işlərdə işləyirəm, Azərbaycanın adını yüksəltdirəm, hər yerdə Azərbaycanı tanıtmaq istəyirəm. Əziz hörmətli tamaşaçılar, biz Saatlı şəhərində 4 saylı təhsil ocağında da olduq və burada nümunəvi şagirdlərlə görüşməyimizdə məqsəd oydu ki, Azərbaycan Respublikasının inkişaf proqramına əsasən gənclərimiz üzərində duran kapitalizmi yoxladıq və belə nəticə gəldi ki, Saatda nümunəvi şagirdlərimiz də var idi və onlarla görüşmə bizlər üçün xoş oldu. Yerdəşmə necə cəmiyyətdir? Yerdəşmə vektorial cəmiyyətdir. Vahidi nədir? Bir metrdir. Yerdəşmə ilə yolun bir-birindən fərqi nədir? Yerdəşmə yol diskmadlı nöqtənin hızlılığı xəttidir. Yerdəşmə isə cismin başlanğıc və son nöqtələrini birləşdirən istiqamətlərimiz üç xətt var. Sağ ol, əyləşə bilərsən. Yerdəşmə X oxun boyunca proyeksiyası nə tətaxılar? Bərabərdir. X onun arasında x çıxırsın, x 0 bərabərdir. Bir x çıxırsın, bir sütürək. Nədir? A. A. Vahidi nədir? Vahidi metr. Metr bölünmüş. Saniyə. Kvadrat. Dəyərli izləyicilərimiz, bizim belə deyək monitorinqimiz davam edir. Biz Saatlı şəhəri, şəhər saylı bir nömrəli Səməd Vurğun adına məktəbdə də olduq. Qısa da olsa buradan da öz intervyumuzu götürdük ki, görək təbii olsun ki, görək şagirdlərimizin təhsil səviyyəsi necədir. Şagirdlərinin təhsil səviyyəsinin yüksək olması gələcəkdə gənc kadrlarımızın yüksək səviyyədə olması deməkdir.
Dəyərli izləyicilərimiz, biz indi Satılının şəhərin bir nömrəli uşaq bağçasındayıq və sonuncu uşaq bağçasında görək uşaqlarımız hansı qidalardan istifadə edir və görək təhsilin səviyyəsi necədir burada. Sizləri tanış edəcəyik. Vəfa Mirağa qızı, Satılı rayon 1 saylı Körpələri uşaq bağçasının müdürü. İndi siz hal-hazırda bizim bağçadasınız. Bizim bağçamız 112 yerliydi, 6 qrupdan ibarətdir. Bağçamızda 1 yaşdan böyük 5-6 yaşa qədər qruplar fəaliyyət göstərir. Qidalanma olduqca yüksək səviyyədədir. Buna görə öz prezidentimizə böyük təşəkkür edirik. Uşaqların belə səviyyədə, yəni təhsil almaları, təlim-tərbiyələri görmələrinə görə. Həmçinin burada sizə gəlib çəkiliş etdiyinizə görə Bakı FM kanalına da təşəkkür edirəm. Gəlib burada uşaqların burada şəraiti ilə maraqlandığına görə təşəkkür edirəm hamınıza. Çox sağ olun. Dəyərli izləyicilərimiz, biz Satılı şəhərindən yaxından tanış olduq və sizlərə göstərdik ki, Satılı şəhərində gedən inkişaf prosesindən sizləri tanış etdik və tariximizdən sizlərə nəzər saldıq. Satılı şəhərində bildiyimiz kimi, bugünkü gündə təhsil sahəsində, inkişaf sahəsində böyük nailiyyətlər əldə olunur. Satılı şəhərində sizləri muzeylə tanış etdik, təhsil sahəsindən və körpə balalarımızla bağlı. Biz Satılı şəhərinin icra hakimiyyətinə öz təşəkkürümüzü bildiririk ki, bugün bizləri Satılı şəhərində, Satılı şəhərindən tanış olmağı bizlərə şərait yaratdılar. Ondan ötürü hər birinə öz təşəkkürümüzü bildiririk. Səmid Şahlaroğlu, Əvəz Zeynalov, Bakı FM Az Radio.